Gazetin maliyyə durumu indi çox acınacaqlı vəziyyətdədir. Sizin çıxışınızdan da belə görünürdü. Bununla bağlı cəmiyyətə, demokratik cəmiyyətə, demokratik dünyaya sizin sözünüz var mı? Çox təəssüflər olsun ki, hakimiyyətin apardığı siyasət vəziyyətinin nəticəsində Azadlıq qəzetində belə vəziyyət yaranıb. Çox təəssüflər olsun ki, hakimiyyət bütün mümkün üsul vasitələrdən istifadə edərək Azadlıq qəzetini susturmaq istəyir. Ne kadar ağır vəziyyətdə olsaq da biz mübarizəmizi davam etdirəcəyik, biz mövqeyimizdən geri çəkilməyəcəyik və düşdüyümüz vəziyyət əlbəttə tələb edir ki, biz də Azərbaycan cəmiyyətinə söz azadlığı nə qədər mühüm əhəmiyyət kəsb etdiyini başa düşən insanlarımıza müraciət edək ki, bizi darda qoymasınlar. Biz Azərbaycan cəmiyyətinə xidmət edirik, biz Azərbaycan vətəndaşına, Azərbaycan insanına xidmət edirik və qətiyyən bizim iradəmizdən asılı olmayaraq bizə ağır vəziyyətdə salanların sevindirilməsinə imkan verməməlidirlər və şübhə etmirəm ki, Azərbaycan cəmiyyəti Azadlıq qəzetinin düşdüyü bu vəziyyətdən çıxaracaq və hər cür dəstək olacaq. Azərbaycanın ən nüfuzlu hüquqşünasları, mən belə başa düşdüm ki, məmnuniyyətlə hazırdılar bu prosesdən azadlığı təmsil etməyə. Yaxşı bir kollektiv formalaşdırıb nümunəvi məhkəmə prosesləri keçirmək olar və Azərbaycanın ən yaxşı hüquqşünasları Azərbaycan hökumətindən özünün o yalançı məhkəmələrində hesabat tələb edirlər bu əməllərinə görə. Bunun mən də altını çizmək istəyirəm. Əgər qarşıçının vəsaitinizi ödəmirsə, qarşıda qarşı iddialar lazım. Yəni sizə qarşı iddialar verirlər, siz niyə iddialar vermişsiniz? Mən tam aydın olmur. Sigareti atmak istiyor ve sağlam hayatı kesiyor ve azalık tabiyetini desteklemek istiyor. Bu yaxşı bir kampanya, yani yaxşı bir belki kampanya başlamak için bir mövzudur mesela. Biz bütün bunun hamısına istifade etmeliyiz. Yani biz gazeti bırakmak da şey yok, gazeti adamları çatdırmak da bizim borcumuz. Ve dediler ki biz insanları çatdırabilirsek onları desteğini alacağız. Ben de fikirləşirəm ki Azadlıq qəzetinin, ümumiyyətlə azad mətbuatın maliyyə durumunu yaxşılaşdırması ilə bağlı Avropa vətəndaşlarının, belə bir anlayışımız var, Avropa vətəndaşlarının da iyanə vermək, maddi yardım etmək imkanından bəhrələnmək lazım. Mənə elə gəlir ki, bunun özü bu mübarizənin daha effektiv aparılması üçün özü olmaq lazım. Azad medianı sıxmaqla, azad fikri, azad sözü təqib etməklə Azərbaycan hakimiyyəti, cəmiyyətimizi bax bugün bu reallıqlar qarşısına gətirib qoyur.